Mahir Emrelik Bale Memedomak. Şimdi bak burada sen şarait yaratırım. Sevinç oyunu ayız al çıkart burada. Show business'te kimdense küsülü. O kadar. Kim adını çekebilir Sparta'da? Sevdar Ekberzade. Danışma. En çok hansı komandaya transfer olmak istiyorsan? Galatasaray. Gəlyan almada yoksa Greyfurt'da? Yazın yuxarı ki Lale Hanım deyir ki, o diskdə hamıdan yaxşı mən oxumuşam. Kiyamət kopacak. Fəlakət olacak. Yandırır Lale Hanım, yandırır. Legia ilə Qarabağ üzbəyiz futbol oynayır. Nağarasa. Bu çətin suallar verirsən. Mən xanım qonaqların olanda yaman onlara göz qaş edirsən. Mən nə vaxt göz qaş edirəm? Heç göz qaş elədi yazıq. Bayaqda dedi yandırır, yandırır. Yandırır, yaman yandırır. Bir dənə sual vermək istəyirəm. Qurban qurban olvara. Niyə qardaş heç vaxt gülmür? Ha vaxt baxıram əsəbidir beyni xarab. Bax düz nəyə deyilir? Saada, saniyəyə, dəqiqəyə. Bax məndə saat neçədir? 9-a qalır. Sizdə neçədir? 9-un yarısı. Sizin saat 8. Xüsusi sponsor Bizon, Kiper Gips məhsulları, Evin Az, Slippers uşaq bezləri, sponsorlar, Fav avtomobilləri, təşkilatı dəstək, Kasab dönər.